Əziz oxucu dostlarım, Əli və Nino kitab evindəyik. Mən sizə burdakı yeni kitablardan bir neçəsini təqdim eləyəcəm. İlk olaraq bax bu nəşir barədə sizə məlumat vermək istəyirəm. Əslində bunu dərslik adlandırmaq gərəkdi. Çox maraqlı və lazımlı bir nəşirdir. Məsələ ondadır ki, bizim hər birimiz hər hansı əcnəbi dili öyrənmək istəyərkən küllü miqdarda ədəbiyyat, dərslik, lüğətlər vasitəsilə ən azından bəsit ünsiyyət səviyyəsində bu dili öyrənə bilərik amma əgər hər hansı bir əcnəbi bizim ana dilimizi öyrənmək istəyirsə, o nə etməlidir? Nəzərə alsaq ki, bu gün Azərbaycanda çox sayda xarici vətəndaş işləyir və ya oxuyur, yaşayır və onların peşəkar səviyyədə bunu etmək imkanları azdsa, o zaman hansı ədəbiyyata, dərsliklərə müraciət etməlidirlər? Bağ bu dərslik məs bu misiyanı yerinə yetirmək üçün nəzərdə tutulub. Layihənin müəllifi və təşəbbüskarı GRBC şirkətidir. Müəlliflər isə Nüsfət Şıqbabay və Səbuhi Yusifovdur. Bu barədə sizi bir qədər ətraflı məlumatlandırmaq üçün elə GRBC-nin idarə edici partnyoru Bəhram Qurbanovu təqdim edirəm. Bəhraman istəyirəm ki bir balaca öz çalışdığınız şirkət haqqında bizə məlumat verəsiniz. Cəviş beynəlxalq tədris mərkəzi, Cəviş şirkətlər hüququbu münasibində fəaliyyət göstərən keçmiş SSCV məkanında beynəlxalq ən beynəlxalq akvizitasiya və bir təşkilatdır. Və bu təşkilat daim nəinki öz geniş sahəli xidmətləri ilə öz təkliflərini, öz xidmətlərini təqdim edir dünya bazarına, nəinki Azərbaycan bazarına, eyni zamanda da daim həmişə sosial layihələri ilə, sosial ə, məyən işləvi ilə ə, bizim Azərbaycanımızda fərqlənən bir təşkilatlardan biridir. Və növbəti bu layihələrdən biri məhz Azərbaycan dilində tədris vəsaitinin yaradılmasıdır. Xüsusən o şəxslər üçündür ki, kim Azərbaycan dilini ə, bilmir, Azərbaycan dilini ingilis dili vasitəsilə öyrənmək istəyir. Ümumiyyətlə bu ideyanı Necə oldu, yarandı. Bilirsiniz, have been ideya insana gəlməmişdən öncə birincisi onun əqidəsi ilə, onun dünya görüşü ilə baxılır. Və bu ideya 3 şəxs, bu da Javabies Şirkətlər Qrupu, bu da Bilbaşar Nüsvət Şıxbabayev və Səbuhi Yusifov şəxslərin məs əqidəsindən, məs öz vətənpərvərlikdən məs dünya baxışu ilə irəli gələndik ki, hansı ki bizi üçümüzü bir birlikdə birləşdirib və məs bu kitabın əl işə gəlməsinə nail olmasına gətirib çıxartmışdır. Həv milləti fərqləndirən, həv milləti digər millətlərdən ayvanc seçən onun məs doğma dilidir. Və biz doğma dilimizi davamı ovaq inkişaf elətdirməliyik. Reyaq bu gün dünyada ona göstərib ki, yer küsvəsində 30 milyondan artıq insanlar Azərbaycan dilində danışır. Var. Azərbaycan dili biz, onun ana dilidir. Biz cəvi səbəbə bax və cəvəbəsin ətrafında toparlaşan onun dostluğu. Məs o ilə yanaşmır buv ki, bu kitabı yalnız biz satışa bəxəc, Azərbaycana gələn Türk stravinsay yaxud da əcnəbilərin sayı nə qədərdir onu ağı üçün yalnız yönəlmiş yox. Bu məqsəd, hədəf bundan qat-qat yüksəkdir. Və hədəfimiz ümiyyətlə bizim dövlət dilimizin, bizim ana dilimizin beynəlxalq arenada daha populyar olmasıdır. Sözsüz ki, Azərbaycan dili bəlkə də başqa dillərdən fərqli olaraq o qədər də geniş fürsət həqiqətən də almamışdı. Məsəl üçün ingilis dili və yaxud da əvəb dili ya, və yaxud dili da edir. rus dilləri biz qeyd edə bilərik, yaxud da fransız dili və s. lakin biz məqsəd qoymalıyıq. Həbbə Azərbaycanlı kimi, həbbə bu ölkənin bir vətəndaşı, bir vətəndaşı kimi öz dinimizə böyük xidməti göstərək. Və bizim də xidmətimiz məs hədəfimiz nəinki Azərbaycana gələn əcnəbilərin Kimlər ki Azərbaycanda işləyir və yaxud da planı var işləsin. Eyni zamanda, məsəl üçün, xarici ölkələrdə bu gün nə qədər azərbaycanlı yaşayır və o azərbaycanlı yeni nəsil artıq öz doğma dilini unutmaqdadır. Onlar çox yaxşı ingilis dilini bilirlər və eyni zamanda da bu da o hədəf auditoriyasıdır. Bizim qonşu dövlətlərimizdə yaşayan, Gürcüstanda, Orta Asiyada, Rusiyada, İran İslam Respublikasında, Türkiyə Cumhuriyyətində və digər Avropa ölkələrində, Abşu da, Amerika qitəsində həv bi yeni doğulan Azərbaycan ailəsinin övladı, hansı ki, o dövlətin dilini yaxşı bilirsə, İngilis dili populyar dil olduğuna görə bu dil vasitəsilə Azərbaycan dilini öyrənib öz ölkəsində yaşayıb, öz ölkəsinə vətəndaşı qala bilər. Lakin onun kökü havadırsa, onu heç bir zaman bax bu dil vasitəsilə unutmayacaqdır. Ümumiyyətlə kitləvi satışı mə, nəzərdə tutulub. Kitləvi satışı da nəzərdə tutub və kitləvi satışı nəinki birbaşa kitab mağazavabı vasitəsilə eyni zamanda bu yaxınlıqda learnazerbaycan.az internet saytı artıq açılmaqdadır və onun vasitəsi ilə həm kitabı Azərbaycandan sifariş eliyib həmin ölkəyə, eyni zamanda Azərbaycan dilini internet vasitəsi ilə, internet sayt portalı vasitəsi ilə öyrənilməsinə biz təminat göstərəcəyik və bu xidmətləri də təklif edəcəyik. Gələcəkdə bir çox bizim planlarımız var və buna bir çoxsu hamısı ona yönəlib ki, insana və kömək İnsanovun inkişafında dəstək, insanovun ümiyyətlə rifahında bir, bir vasitəçi olmaqdır.